İmam Hüseyin Aleyhisselam'ın bir cümlesi var. Buyurur, فَاِنِّي لَا أَعْلَمْ لِي أَصْحَابًا اَوْفَا وَلَا خَيْرًا مِنْ أَصْحَابِ Hakikaten öz sahabelerimden daha hayırlı sahabeler tanımıram, daha vefalı sahabeler tanımıram. Sözün əsl mənasında İmam Hüseyin Aleyhisselam'ın yanında olan sahabeler böyük bir fədakarlıq elədilər və tarixi adlarını yazdırdılar. Burada belə bir sual çıxır meydana ki, niyə o şəxslər İmam Hüseyin Aleyhisselamın yanında qaldı, amma ümmətin çox hissəsi İmam Hüseyinlə yan-bayan dayanmadı və İmam Hüseyinlə birlikdə qarşı tərəflə mübarizə eləmədi. Və bunu araşdırarkən insan belə bir nəticəyə gəlir ki, o da budur ki, İmam Hüseyin Aleyhisselamın yanında olan sahabələrin bir neçə özəl xüsusiyyətləri var idi və həmən özəl xüsusiyyətlər onları İmam Hüseyin Aleyhisselamın yanında olmağa sövq etdi. Ümumiyyətlə, xasiyyətlər və əqidələr insanın əməlini formalaşdırır. Quran-ı Kerim buyurur, Qul kullun yəməl ələ şəkilətihi. Hər bir insan öz xarakterinə uyğun, öz əqidəsinə uyğun əməl eləyir. Əməllər xasiyyətdən qaynaqlanır, əqidədən qaynaqlanır. Bu sahabələrin bir neçə xüsusiyyətləri var idi. O xüsusiyyətlərdən biri bu idi ki, bu sahabələr Allaha itaat edən insanlar idi. Və İmam Hüseyin Aleyhisselamın yanında olan insanlar Allaha itaat edən, Allahın vəlisinə itaat edən insanlar idi. Sözsüz ki, onların yanında bir qrup insanlar var idi ki, sonradan tövbə elədilər. Amma əksərinin həyatını araşdırdıqda görürsən ki, onlar hətta xırda məsələlərə belə itaat edirdilər. Allahın buyurduqlarının arasında fərq qoymurdular. Bu kiçik, böyük, ümumiyyətlə böyük və kiçik günah arasında fərq qoymurdular. İtaatkar insanlar idi. Və bunu istərdim qeyd edeyim sizə ki, onların orada əzimkarlığı və fədakarlığı onların keçmişindən qidalanır və keçmişinə əsaslanır və keçmişdən köklənir. Ümumiyyətlə, bugünün kiçik günahları gələcəyin böyük günahlarıdır. Bizim keçmişimizin bugünümüzə təsiri var və bugünümüzün gələcəyimizə təsiri var. İmam Hüseyin Aleyhisselam bu məsələyə toxundu. Kərbəlada üzünü tutdu Ömər Sədin qoşununa və çıxış eləmək istəyirdi, onlara moizə eləmək istəyirdi və onları pis yoldan uzaqlaşdırmaq istəyirdi. Yəni, İmam Hüseyin Aleyhisselamın bu nə qədər mərhəmətli olduğunu, yəni Allah vəlisinin insanların nə qədər çox sevdiyinin göstəricisidir. Ümumiyyətlə, Peyğəmbər, imamlar Allah vəlisi insanı daha çox istəyir. Biz onlara nə qədər istəyiriksə, bizim sevgimizlə onların sevgisi müqayisə olunmazdır sözün əsl mənasında. Baxın, hətta bu sözümü deməmişdən öncə İmam Hüseyin Aleyhisselamın sonunda tək qaldıqda üzünü düşmənə tutaraq deyəcək bir kəlməsi var idi, o da bu idi. Mən sizi bağışlamağa hazıram. Əzizlərimin qanını sizə halal edə bilərəm, amma bir şərtdə ki, siz tövbə eləyin, siz həyatınızda dönüş eləyin, siz səhv olduğunuzu anlayın, biraz üçün gec olacaq. Etdiyiniz günahlar qəlbimizdə bir ağ nöqtə qoymayacaq, qəlbimiz tam mənada qaralacaq və qəlb tam mənada qaraldığıda artıq tövbəyə yer qalmır. Necə ki, Quran-ı Kerim buyurur, tubiyyət ələ qulubi, bəzi insanların qəlbi möhürləndi. Xatamallah ələ qulubihim, Allah onların qəlbini möhürləyib. Bəli, İmam Hüseyin Aleyhisselam bu cür nə mərhəmətli bir insan düşmənin müqabilində dayanır. Və onlara moizə eləmək istəyir və onlara çıxış eləmək istəyir. Amma düşmən səs-küy salır, fit çalır, İmam Hüseynin qulaq asmağı istəmir. İmam Hüseyin Aleyhisselam orada bir mövzuya toxunur. Deyir, sizin bugünümüzün keçmişinizin əlaqəsi var. Çünki siz muliyyət butunukum bil haram, qarnınız haram tikələrlə dolu. Keçmişdə yediyiniz haramlar səbəb olub ki, bugün siz məndən üzbəüz dayanmısınız. Bəli, haram qıda insanın əqidəsini formalaşdırır. Haram qida insanın xasiyyətlərinə qədər təsiri var. İnsanın əqidəsinə qədər təsiri var. İmam Hüseyin Aleyhisselam onları sanki düşündürmək istəyir və yaxud onlara deməklə insanları, bugünü, bugündə yaşayan insanları hətta düşündürmək istəyir ki, baxın, niyə belə oldu? Və yaxud Allah-u Teala Quran-ı Kerimdə bir neçə yerdə belə bir mövzulara toxunur. Uhud müharibəsinin
məğlubiyyətindən danışır. Düzsüz ki, Uhud müharibəsi məğlubiyyətlə bitdi. Ama həmən məğlubiyyəti Allah Teala Quran-ı Kerimdə araşdırarkən, təhlil edərkən bizə belə təhlil edir. Buyurur, Ləqət sadaqakumullah vədəh. Allah vədə vermişdi. Allah vədə vermişdi ki, siz qalib olacaqsınız. Amma Allahın vədisi sizin əziyyətlərinizlə gerçəkləşəcəkdi. Sizin doğru dürüst addımlarınızla gerçəkləşəcəkdi. Siz doğru dürüst addım atmadınız, həmən vədə gerçəkləşmədi. Allah həmən vədənin gerçəkləşməməsinin 3 səbəbini çəkir önə və 3 səbəbdən danışmağa başlayır. Buyurur, birinci səbəb bu idi. Hətta fəşiltum. Siz süsləşdiniz döyüş meydanında, ruhdan düşdünüz, zəiflədiniz. Bu süsləşmək sizin məğlubiyyətinizə səbəb oldu. İkinci səbəb buyurur, وَتَنَعْزَعْتُمْ Siz ixtilafa düşdünüz. Siz Peyğəmbərin qoyduğu o nizamdan çıxdınız. Siz ixtilafa düşdünüz, siz bir-birinizə üsyan elədiniz, bir-birinizə qarşı çıxdınız, bir-biriniz başqa sözsüz, o birisiniz bir başqa söz dedi, bir-birinizin sözünə qulaq asmadınız və bir-birinizlə müxalifət etdiniz. İkinci səbəb buyurur, وَتَنَعْزَعْتُمْ Siz biri digərinizlə ixtilafa düşdünüz. Siz biri digərinizi qəbul etmədiniz. Biriniz bir sözdünüz, başqanız isə həmən sözü qəbul etmədi. Yəni, ordu içərisində çaxnaşma düşdü. Biri digərlərini qəbul etməməyə başladılar. Bu ikinci səbəb idi. Amma üçüncü səbəb Allah Teala Quran-ı Kerimdə buyurur, Əsaytum, siz günah etdiniz. Siz Peyğəmbərin sözündən çıxdınız bu mənədə. Peyğəmbər sizə tapışırmışdı, Falan dağın üstündə dayanın oradan tərpənməyin. Amma sizlər sanki hiss elədiniz ki, düşmən məğlub olur. Düşmənin məğlubiyyətini hiss etdiyi də dağdan aşağı indiz. Həmən yeri, çünki o yer strateji bir yer idi. Düşmən doldurdu və oradan sizi oxlar atdı və sizlərə qalib oldu.
Və elə bir şəkildə baş verdi ki, düzdür, orada böyük bir şəxsiyyət itirdilər. O Həmzə idi. Həmzə idi. Həmzə itirildi. Həmzə böyük bir şəxsiyyət idi. Həmzənin itkisi doğrudan da böyük bir itki idi. Çünki Həmzə sözü keçən bir insan idi. Amma məğlubiyyət də tam mənada olmadı. Düşmən düzdür, istəyirdi tam mənada Peyğəmbəri də qətlə yetirsin, hamısını qətlə yetirsin, müsəlmanları yer üzündən silsinlər. O bir qrup yaralılar yerdə qalanlar qalxdılar ayağa, bir qrupu qaçdı düzdür, amma yaralı şəkildə gəldilər, diyandılar və Peyğəmbərin yanı diyandılar və Peyğəmbəri tənha qoymadılar. Düşmən fikrindən döndü və geriyə çəkildi getdi. Amma yenə də məğlubiyyət idi. Çünki Peyğəmbərin buyurduğuna uyğun əgər addım atılsaydı, bunun sonluğu belə bitməyəcəkdi. Amma Allah həmən yaralıları tərif edir Quran-ı Kərimdə ki, əhsən sizə. Yəni siz elə bir vəziyyətdə belə Peyğəmbəri tənha qoymadınız. Siz bəhanəçi insanlar deyildiniz. Axı mən yaralanmışam, mən neyniyim? Bu sözləri dilinizə gətirmədiniz. Bu üç səbəbi Quran-ı Kərim izah verir, amma bu üç səbəbin fövqündə başqa bir səbəbə toxunur. Deyir, bu səbəblərin kökündə başqa bir səbəb dayanmışdı. Quran başqa yerdə buyurur. Sizin əsl məğlubiyyətinizin səbəbi siz keçmişdə elədiyiniz günahlar idi. Quran başqa yerdə buyurur. Sizin keçmişdə elədiyiniz günahlar səbəb oldu ki, sizin ayaqlarınıza taqət olmadı. Siz Peyğəmbərin sözündən çıxdınız, Peyğəmbərin itaətindən çıxdınız. Həqiqətən də belədir. Doğrudan da bugünün uğuru, insan bugün əgər uğur qazanırsa, bu uğura görə keçmişə təşəkkür eləməlidir. Bugün əgər uğursuzluqla üzləşirsə, buna görə keçmişin təhlil eləməlidir. Çünki keçmişin səhv addımları bugünün uğursuzluğudur. Ona görə biz çox diqqətli olmalıyıq. Gələcəkdə istəyiriksə müvəffəqiyyət qazanaq, bugünümüzə diqqət yetirməliyik. Keçmiş indini, indi isə gələcəyi formalaşdırır. Necə ki, İmam Hüseyn əleyhissalam öncədən də bu mövzuya toxunur, yəni keçmişin indi ilə olan əlaqəsinə. İmam Hüseyn əleyhissalam minada bir qrup insan başına yığışır. İmam Hüseyn əleyhissalam onlarla qarşısına çıxış edir və deyir, Bənu Ümeyyənin bugün dini bu vəziyyətə qoymasında sizin də əliniz var. Sizin etdiyiniz səhvlər idi ki, bugün Bənu Ümeyyə bu cürlə tuğyan edir, həddini aşıb. Və onların səhvlərini onlara izah etməyə başlayır. O buyurur, haqq əhlinə buyurur İmam Hüseyn əleyhissalam. Buyurur, baxın, siz keçən vaxtlarda nə etdiniz ki, bugün Bənu Ümeyyə belə işlər görür. Buyurur, səbəblərdən biri budur ki, fəla məalən bəzəltumuhu. Siz Allahın yolunda pulunuzu xərcləmədiniz, dinin yolunda pulunuzu xərcləmədiniz. Siz pulunuzu xərcləmədiniz, amma batıl əhli, batıl uğrunda pulun xərclədi. Rüz-i Muaviyyə, Bənu Ümeyyə. Xüsusi adamlara pul xərcləyirdi. Adətən tarixə baxsız, üç qrup insanlara pul xərcləyirdi. O üç qrup da nüfuzlu insanlar idi. Bir qrupu şairlər idi. Çünki o dönəmdə şairlər nüfuz sahibi idilər, söz sahibi idilər. Onlara pul verməklə onlar şeir yazırdılar və həmən şeirdə Bənu Ümeyyəni mədh edirdilər. Həmən şeirdə Əhl-i Beyti gözdən salırdılar. Həmən şeirdə Bənu Ümeyyə olmayan fəzilətləri nisbət verirdilər və Əhl-i Beytə olmayan rəzilətləri nisbət verirdilər və onlara Muaviyyə və Bənu Ümeyyə pul xərcləməklə onlar bu işləri görürdülər. İkinci qrup insanlar mühəddislər idi, yəni hədis nəql edənlər idi. Onlar Peyğəmbərdən yalancı hədislər nəql edirdilər. Onlar həmçinin Əhl-i Beytin əleyhinə hədislər nəql edirdilər və İmam Hüseyn əleyhissalam bu mövzuya toxunur, bu mövzu haqqında danışır ki, siz pulunuzu xərcləmədiniz, amma Bənu Ümeyyə pulunu xərclədi. Və yaxud Bənu Ümeyyə Quran qariləri var idi o dönəmdə, onlar yalnız Quran qirayət eləmirlər, müəyyən qədər də Quranı başa düşürdülər. Və amma yanlış təfsir edirdilər, öz istədikləri kimi təfsir edirdilər, yəni Quranı öz rəyləri ilə izah verirdilər və onu da Bənu Ümeyyənin xeyrinə izah verirlər. İmam Hüseyn əleyhissalam üzün tutur həmən minada oturanlara, deyir, bu sizin səhv addımlarınız idi. Siz pulunuzu xərcləmədiniz və yaxud xərcləsəzsə, xərcləsəz də biraz da açsam bu sözü, düzgün yeri xərcləmədiniz. Bəzi insanlar həqiqətən pullarını xərcləyirlər, amma pulları infaq hesab olunmur. Allah yolunda xərcləmək kimi hesab olunmur. Çünki
Pul o zaman infak olur ki, o hər hansı bir boşluğu doldursun, hansısa bir dərdə dərman olsun, cəmiyyətin hansısa köklü problemin həll eləsin. Bəzi vaxtlar insanlar pulların xərc deyir, amma bilmir hara. Niyə? Lazım olan yerlərə çox xərcləmir. Görsən, bugün əgər elmin inkişafında, dinin inkişafında lazımdır müəyyən qədər pullar xərclənsin, amma pulunu Allahın adı altında güya xərc deyirəm, lazım olmayan yerlərə xərc deyir, həmən pul, xərclənən pul isə o boşluqları doldurmur. Və bugün amma diqqətlə baxmalıyıq. Xərclədiyimiz pulları hara sərf edirik, buna diqqət yetirməliyik. Şərt pul xərcləmək deyil, şərt pulu hara xərcləməkdir. O mühüm məsələlərdən biridir. Bu Qur'an-ı Kerim'in hətta məntiqidir. Pulun başında əqlaniyyət dayanmalıdır. Pulun başında nəfsaniyyət dayanmamalıdır. Pulun başında atifi hisslər dayanmamalıdır. Yəni insan bəzi vaxtlar atifi hisslərə oyanır, heç bilmir pulu hara xərcləyir. Xeyr, bir an bir vaxtda ayılır görür ki, aldadıblar onu, pulunu lazımsız yerə sərf ediblər. Baxın, bu mühüm məsələlərdən biridir. İkinci səbəb İmam Hüseyn Əleyhisselam buyurur ki, ikinci səbəb bundan ibarət idi ki, siz ətrafınızda olan səhv insanlar, batil əhli sizin yaxınınız olduğuna görə onlara etiraz eləmədiniz. Bu səbəb oldu ki, sonda Bəni Üməyyə cəmiyyətə bu vəziyyətə gətirdi, çatdırdı və istədiyim bugün eləyir. Və İmam Hüseyn əleyhissalam sanki onlara çatdırmaq istəyir ki, siz üçün meyyar haqq olmadı, şəxslər oldu. O şəxslər sizin yaxınınız idi deyənə, haqqı o şəxslərə qurban verdiniz və bu yanlış addım idi. Ümumiyyətlə, ərəblərdə qəbilə təəssübkeşliyi var idi. Hətta bu qədər təəssübkeşliyi var idi ki, qəbilə başçısı nə deyirdisə, qəbilə ona itaat edirdi, ona əməl edirdi. Ona görə də Bəni Üməyyə xüsusilə də qəbilə başçılarını pulla əl alırdı, qəbilə isə onların sözünə qulaq asırdı. Hətta qəbilə başçısı iman gətirsəydi, qəbilə iman gətirirdi. Qəbilə başçısı dindən çıxsaydı, qəbilə dindən çıxırdı, istisnaları da öz yerində. Bu qədər təəssübkeş idilər. İkinci səbəbi İmam Hüseyn əleyhissalam bunu buyurur. Və üçüncü səbəbi isə başqa bir şey buyurur. Buyurur, üçüncü səbəb bundan ibarət idi ki, siz vaxtında əleyhissalama kömək eləmədiniz. Siz vaxtında İmam Həsən əleyhissalama kömək eləmədiniz. Onları tənha qoydunuz. Və onları tənha qoymağınızın səbəbi Bəni Üməyyənin gəlməsi ilə sonlandı. Bəni Üməyyənin gəlişi isə böyük bir dənə faciə idi. Bəni Üməyyə ilahi hökmləri silirdi, öz istədiklərini deyirdi. Bəni Üməyyə Allahın yer üzündə xəlifələri kimi tanınırdı. Yəni, bunların sözü Allahın sözüdür. Ona görə də istədiyi vaxtları, məsələn, cümə günü cümə namazını qılmaq əvəzinə, daha doğrusu cümə namazını cümə günü qılmaq əvəzinə üçüncü gün qılırdı. Və yaxud gəlir də deyirlər Müaviyyə, bu hökm səhv edirsən, deyirdi, mən belə başa düşürəm və belə deyirəm. Yəni, bir sözlə ilahi ayinləri ayaq altına qoyur, istədiklərini gətirirdilər. Və İmam Hüseyn əleyhissalam bunu müşahidə edir və qiyama qalxır və onlarla mübarizə edirdi. Və İmam Hüseyn əleyhissalam bu sözləri deməklə sanki istəyirdisin ki, bugün bu vəziyyətin belə yerə çatmasında sizin əliniz var. Siz də səbəb olmuşsunuz. Yəni, bu keçmişdə elədikləriniz sizi bu hala gətirib çatdırdı. Və yaxud Qur'an-ı Kerimdə Allah-u Teala bir gözəl bir ayədə bu mövzuya xüsusi olaraq toxunur. Buyurur, Bəni İsrail Davud Peyğəmbərə yaxınlaşdılar. Onlara dedilər, biz qarşı tərəfinə vuruşmaq istəyirik. Sən bizi üçün bir nəfər hökumdar seç. Ordu başçısı seç. Qalu linəbiyyin ləhum ib əslənə məlikən nüqatil fəsəbiyyəlillah. Sən bizi üçün bir nəfər seç, o bizim başımızın üstündə diyansın və biz ona qulaq asaq və gedək qarşı tərəfindən vuruşaq. Bəli, belə də olur, bir nəfər seçilir və həmən şəxs onların başında diyanır və ordu hazırlanır, qarşı tərəfə mübarizəyə gedir. Belə olduğu təqdirdə həmən ordu başçısı onlara orduya belə bir söz deyirdi: İnnallaha mubtilukum binəhrin və mən şəribə minhu fəleysə minni. Həmən ordu başçısı Quran ayəsidir. Deyir, Allah sizi imtihan edir. Siz bizim qabağımıza bir çay çıxacaq, o çaydan su içməməlisiniz. Biz su içməməliyik o çaydan.
Ve davamı da var bu ayenin. Ordu gelir o suya çatır. Ama suzlayıblar deyənə itaat eləmirlər Peyğəmbərə. Daha doğrusu hemen hükümrana. Ve Allah'ın sözünə itaat eləmirlər. O sudan içmeye başlayırlar. Az qismi isə içmir. Belə olduğu təqdirdə hemen ordu gəlir digər ordu ilə üzbəüz yanır. Üzbəüz yananda karşı tarafın çox olduğunu görür. Su içənlər bir cümlə deyir. La taqətə lənə əl-yovm bi calut və cunudih. Yox, biz vuruşa bilmərik. Su içənlər deyir, vuruşa bilmərik. Amma su içməyənlər, Allaha itaat edənlər isə bir kəlmə deyirlər. Kəm min fiyatin qalilətin, qaləbət fiyatan kəsiratın. Nə qədər azlar çoxlara qalib gəldi. Xeyr, biz mübarizə eləyəcəyik və həqiqətən mübarizə eləyirlər və qalib gəlirlər. Və amma su içənlər isə deyir, yox, biz vuruşmaq istəmirik. Bu ayəni deyərkən Allah bizi bir nöqtəyə çəkir. O da bundan ibarətdir ki, onların keçən günlərdə etdikləri itaətsizlik səbəb oldu ki, düşmənin müqabilində dizləri titrədi, ayaqları yerimədi, taqətləri itirdilər. Su içməyənlər taqətli oldular, su içənlər taqətləri itirdilər. Yəni, keçən günlərdə etdikləri günahlar onların o gününə təsirini göstərdi. Bəli, bizim günahlarımız, bugünkü günahlarımız, kiçik günahlarımız gələcəyimizin böyük günahlarıdır. Biz heç bir günaha kiçik baxmayaq. Hər kiçik günah sonluğu böyük günahla bitir. Bugün biz xırda baxırıq bəzi məsələlərə. Bugün biz övladımızın tərbiyəsinə əgər vaxtında nəzarət eləməsək, onlara kiçik baxsaq belə məsələlərə, övladlarımızın səhv əməllərini elə göz yumsaq get-gedə o səhv əməllər böyük fəlakətlərlə, faciələrlə nəticələnəcək. Buna ana-ata nəticə çıxartmalıdır. Buna bugün biz nəticə çıxartmalıyıq. Və İmam Hüseyn əleyhissalama edilən itaətsizlik onun daha doğrusu göndərdiyi nümayəndə var idi. Həmən nümayəndəni Kufəyə göndərdi. Təsəvvür edin, Kufəyə gələn nümayəndə həmən müslimə itaət elədilər. Bir müddətdən sonra itaətdən çıxdılar. Müslümə olan itaətsizlik, o küfərlər Müslümə itaətsizlik elədilər və o itaətsizliyin sonunda İmam Hüseyn ə.səlamın qatili oldular. Yəni, kiçik bir işdə məğlubiyyət, kiçik bir işdə atılan səhv addımlar böyük səhv addımlara səbəb olur. İnsan bunları necə çıxartmalıdır? O Kərbəlaya bu eyni ilə baxdıqda insan doğrudan da böyük nəticələr əldə edə bilər. Bəli, görürsünüz, Allah vəlisinə itaət eləmədilər, əl-əsəlama vaxtında itaət eləmədilər, İmam Hüseynə vaxtında itaət eləmədilər, sonluqda gəlib İmam Hüseynin qatili oldular. Yəni, keçən günahlar səbəb oldu ki, Kərbəlada İmam Hüseyn qatili olsunlar. Amma tarixən baxırsan, bəzi insanlarda, başqa cür insanlarda görürük, məsələn, Allaha itaət edən insanlara qarşı Peyğəmbərimizin İmam Hüseynin xüsusi məhəbbəti olur. Necə ki, İmam Hüseyn əleyhissalam öz xüsusi məhəbbətini elə ilk çıxışımın əvvəlində dediyim cümlə ilə bildirdi. Dedi, mən sizin kimi insanları yer üzünü tanımaram. Sanki öz məhəbbətini onlara göstərir. Və Peyğəmbərimiz də bu cümlə. Onlardan biri Uveys Qərəni. Uveys Qərəni Peyğəmbəri görmədi. Peyğəmbərin zamanında yaşadı. Bizim kimi görmədi amma. Amma Allaha itaat elədi deyənə Peyğəmbərimiz ona xüsusi məhəbbəti var idi. Hərdən üzünü çevirirdi Yəmənə tərəf Peyğəmbərimiz. Çünki Uveys Qərəni Yəməndə yaşayırdı. Deyirdi Yəməndən cənnətin iyi gəlir. Və yaxud hərdən üzünü çevirirdi Yəmənə tərəf deyirdi Ələ şovqən lək ya Uveys Qərəni. Sənin üçün necə darıxmışam, ey Uveys Qərəni. Səni necə görmək istəyirəm, ey Uveys Qərəni. Təsəvvür edin, bir var biz deyək, ay Peyğəmbər, biz sənin üçün darıxmışıq, bir də var Peyğəmbər deyir, Uveys Qərəni, mən sənin üçün darıxmışam. Uveys Qərəninin Allaha olan itaəti idi ki, Peyğəmbərimiz ona xüsusi məhəbbəti var idi. O qədər məhəbbəti var idi ki, Peyğəmbərimiz hətta səhabələrinə tapşırmışdı, məndən sonra
o əsgərəni Mədinəyə gələcək. Kim onu görsə, mənim salamımı ona çatdırsın. Peyğəmbər dünyasını dəyişəndən sonra o əsgərəni Mədinəyə gəldi. Mədinəyə gələndə səhabələr o kəlməni çatdırmaq üçün bir-birinə yarışırdı. Səhabələrdən biri yaxınlaşdı. O əsgərənin gözün aydın olsun. Peyğəmbər sənə salam göndər. O əsgərəni getdi səcdəyə. Səcdəyə gedən sonra şükür elədi ki, şükür Allahım sənə. Həzrəti Peyğəmbər mənə salam göndərir. O əsgərəni belə bir insan idi. Həm fərdi ibadətləri gözəl idi, həm ictimai ibadətləri gözəl idi. O əsgərənin fərdi ibadətlərinə misal çəksən bunu deyərəm. O deyirdi, kaş dünya bir gecə olaydı. Həmən gecədə səcdəyə gedəydim, Allaha şükür eləyədim. Və yaxud ictimai ibadətlərini desəm, insanlarla çox mülayim idi, insanların sevgisini qazanmışdı. Hətta uşaqların sevgisini qazanmışdı. Uşaqlar onu çöldə görəndə başına yığışırdılar, onunla oynamaq istəyirdilər. Və yaxud ictimai xidmətlərindən biri bu idi ki, Siffeyn müharibəsində özünü Əl-Əsləma çatdırdı. Gəldi Əl-Əsləmla görüşdü. Əl-Əsləma məhəbbətini bildirdi və Siffeyn müharibəsində şəhid oldu. Və istəyirəm deyim, Üveysqərəni Allaha xüsusi itaat elədi deyənə Peyğəmbərimiz onu çox istədi. İmam Hüseyn Əl-Əsləmin yanına yığışanlar isə xüsusi itaat elədilər Allaha, Allahın vəlisinə və İmam Hüseynin məhəbbətini qazandılar. Allah bizə İmam Hüseyn əleyhissalamdan və onun ətrafında olanlardan ibrət almağı nəsib eləsin.